Sabunçu rayonunda lombard fəaliyyəti ilə məşğul olan qadın həbs edilib. Qafqaz Media xəbər verir ki, 32 yaşlı Türkanə Ağayeva külli miqdarda mənimsəmədə və dələduzluqda təqsirli bilinib. Türkanə Bakıxanov qəsəbəsində lombard fəaliyyəti ilə məşğul olduğu müddətdə 17 nəfərin etibarından sui-istifadə etməkdə ittiham olunub. İş materiallarında yazılıb ki, Ağayeva müştərilərdən lombard krediti adı altında girov götürdüyü qızıl zinət əşyalarını kreditlər tam ödənildikdən sonra geri qaytarmayıb. Bundan əlavə o, lombard və bank həraclarından qızılları ucuz qiymət alıb, baha satmaqla gəlir əldə edəcəyini vəd edərək, müxtəlif şəxslərin nağd və bank kartları vasitəsilə pul və qızıl əşyalarını ələ keçirib. Ümumilikdə, lombard Türkanə kimi tanınan şəxsin zərərçəkmişlərə vurduğu ziyanın məbləği 400 min manata yaxındır. Bakı Ağır Cinayətlər Məhkəməsində sərbəst mühakimə edilən xanım müttəhim ittihamlarla razılaşmasa da, toplanmış sübutlar əsasında təqsiri bilinib. Hökmə əsasən Türkanə 508 ay azadlıqdan məhrum edilib. O, məhkəmə zalında həbs edilib.